7 il peşəkar snayperçi kimi yetişən İlhamın qarşısındakı ən ali məqsədlərdən biri də işğal altındakı olan əraziləri düşməndən təmizləmək idi. Gəldim məzuniyyətə, heç 3-4 gün çəkmədi, dedi ata gedirəm. Dedim ay oğul, məzuniyyət götmüsən axı? Dedi yox, gedirəm. Sentyabrın 27-sində başlanan bu vətən müharibəsində mənim oğlum İlham Yevlağa gələn ilk şəhidimiz idi.